Real TV-də Ayaz Salayevin profilidir. Əməkdar sənət xadimi, kino rejissor, kinoşünas və hətta aktyor. Ayaz müəllim, kino ictimaiyyəti arasında və ümumiyyətlə sosial şəbəkələrdə həftənin ən çox müzakirə edilən mövzularından biri də Azərbaycan Respublikası Milli Məclisinin komitələrində dövlət büdcəsinin, yəni növbəti il üçün dövlət büdcəsinin müzakirəsi ilə bağlı gedən məsələlərdir. Maliyyə Naziri Samir Şərifov deyib ki, biz kinoya ayrılan, kino çəkilişinə ayrılan vəsaiti məhdudlaşdırmışıq və hətta deputatlara deyib ki, gedin, baxın, son illərdə hansı filmlər çəkilib. Mədəniyyət Naziri Əbülfəz Qarayevin də çıxışı oldu bununla bağlı. Ümumiyyətlə, necə fikirləşirsiniz? Yəni, bax, bu son illərdə kinoya ayrılan vəsait, devlət tərəfindən təbii ayrılan vəsaitdən söhbət gedir. Filmlər özünü doğruldubmu? Və ümumiyyətlə, filmlərin növbəti ildə maliyyələşdirilməsinə ayrılacaq vəsaitin məhdudlaşdırılması nə dərəcədə doğrudur? Sözün düzü mənim Milli Məclisin fəaliyyətini müzakirə etmə mənim səlahiyyətimdə deyil. Amma onu mən qeyd etmək istəyirəm ki, dövlət qayğısı milli kinematografiya, su kimi, hava kimi lazımdır. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, gəlin gələcəyə bir nəzər salaq. Biz müstəqil ölkəyik və dünya ilə birbaşa toqquşuruq. Hər hansı bir millət, hər hansı bir xalq, heç vaxt inkişaf etmiş xalq millət ola bilməz ki, onun inkişaf etmiş mədəniyyəti yoxdur. Mədəniyyətsiz inkişaf olan xalq ola bilməz və yoxdur və heç yoxdur. Kino isə, kino sənəti mədəniyyətin ayrılmaz bir hissəsidir və mədəniyyətin ən mühüm hissələrindən biridir, sahələrindən daha doğrusu biridir, ən mühüm sahələrindən biridir. Və yalnız və yalnız söhbət hansı filmlər? Bugün məsələn özəl vəsaitdə filmlər çəkilir. Bu filmlər, mən bir neçə filmə baxmışam və mən sözün düzü dəhşətə gəldim. Mən ekrana baxırdım, daha doğrusu tamaşaçıya baxırdım, dəhşətə gəldim ki, belə şeyə gülürdüm. Gülürlər. Belə şey adamların xoşuna gəlir. Bu nə dərəcədə böyük zərbə vurulur təfəkkürə, mentalitetə, zövq baxımından, təfəkkür baxımından, səviyyə baxımından nə dərəcədə böyük zərbə vurulur. Özəl vəsaitə çəkilən film yalnız və yalnız özəl vəsait nəyə verilə bilər? Ancaq və ancaq o filmə ki, o vəsaiti asanlıqla və tezliklə... Kasta filmi. Asanlıqla və tezliklə qaytara bilsin. İndi gəlin bir düşünək, sənət əsəri olan filmlər o pulu qaytara bilər? Yox, heç vaxt, heç vaxt. İndi gəlin bir düşünək, kino, söhbət ondan gəlir. Son vaxtlar biz deyirik ki, filmlərimiz, festival, həqiqətən bu belədir və müstəqilliyimizi əldə edəndən sonra ilk illərindən Azərbaycan kinosu o dəqiqə dünyaya çıxıb və dünyada, dünya festivallarında müstəqil Azərbaycan, ümumiyyətlə Azərbaycan kinosu anlayışı yaranıb, yeni nəsil yetişir və bu yeni nəsil öz sözünü demək istəyir. Və bu yeni nəsilə öz sözünü demək, ona dəstək vermək, öz sözünə imkan yaratmaq lazımdır. Və bu baxımdan dövlət, mən elə düşünürəm ki, bunu öz əlində saxlamalıdır. Dövlət onu nəzarət, hər cəhətdən ideoloji, mədəniyyət, hər cəhətdən nəzarət aldı. Əks halda, vəziyyət kontroldan çıxa bilər. Əziz müəllim, bəs gələn il, 2019-cu ilə dövlət büdcəsində kino üzrə ayrılan xərclər, konkret film istehsalını götürək, azalsa, məhdudlaşdırılsa tamamən, siz bir kinematograf kimi və bir ziyalı kimi nə gözləyirsiniz ümumiyyətlə, bax, bu demək, müstəvidə? Mən faciələr gözləyirəm. Mən bunu çox böyük kədərlə qəbul edə bilərəm. Söhbət ondan gedir ki, kino aləmi qaynayıb qarışmalıdır. Bu, məsələn, mütləq millətin içində sənətkarlar olmalıdır. O adamlar ki, düşünür ki, gəl film, gözəl film yaratma haqqında düşünür. Bu adamlar millətin sağlam, çox sağlam təbəqənin, yəni adam insanlardan biridir. Aha, bəli. Və onlar bu imkanı almasa, bu böyük faciə olacaq. Bu bir. İkincisi, biz müəyyən bir həyatda yaşayırıq. Bizi nəsə əhatə edir. Bu həyat mütləq və mütləq ekranda öz bədii həllini almalıdır. Deputatlardan biri fikir bildirdi ki, filmlərdə siqaret çəkilməsi əslində qadağan edilməlidir.
Və bu fikir də sosial şəbəkələrdə çox geniş müzakirəyə səbəb oldu. Hətta istər dövlət kinosunda çalışan bizim həm həmkarlar, həm özəl kinoda çalışan prodüserlər açıq məktub yazdılar Milli Məclisin deputatlarına ki, bəs bizdə filmlərdə tarixən, demək, siqaretdən istifadə edilib. Hətta məşhur Qaynana filmində Cənnət xalanın Nəsibə Zeynalovanın yaratdığı məşhur obrazda da tütün çəkdiyini şəkil olaraq qoymuşdular. İndi mən soruşmaq istəyirəm ki, sizcə filmlərdə personajın siqaret çəkməsi bu təbliğdir? Ya ümumiyyətlə bu məsələdən biz yan keçməliyik, bunu sükutla qarşılamalıyıq bu fikri? Mən bu halda səmimi deyirəm ki, mən Milli Məclisin bu deputatıyla razıyam. Tam razıyam bu halda. Siqaret kinoya heç nə bədii cəhətdən əlavə eləmir. Hətta məşhur aktyorlar həmişə dövlət kimi Moskvada kinematografisində öz qulağına işləyir. Məşhur bir aktyor deyirdi ki, ancaq zəif aktyor ekranda həyəcanını siqaret vasitəsilə ifadə edir. Bax, konkret deyə bilərəm ki, mən çox sevdiyim bir aktyor, bizim gözəl böyük sənətkarımız Rasim Balayev özü mənə demişdi ki, özü məsələn həyatda siqaret çəkəndir. Amma özü ki, mən sevmirəm ekranda kamera qabağına siqaret çəkmək, mən qətiyyən sevmirəm. Siqaret çəkmək şərti olaraq hansısa bir müsbət qəhrəman, yəni daha doğrusu tamaşaçıda müəyyən bir simpatiya doğuran, müəyyən bir yəni cəlb edici, tamaşaçı üçün cəlb edici olan qəhrəman siqaret çəkəndə mənə elə gəlir ki, bu həqiqətən siqaretin təbliği ola bilər. Nə qədər mübarizə aparılırsa, hər mən onun tam tərəfdarıyam, tam tərəfdarıyam. Mən küçələrdə də siqaret çəkməyə qadağan eləyərdim və bu baxımdan siqaret həqiqətən də siqaretə ehtiyac da yoxdur kinoda. Siqaret vasitəsilə siz heç nəyi, heç nəyi ifadə edə bilməzsiniz. Bir ziyalı olaraq sizin də mövqeyinizi öyrənmək istəyərdim himnimizlə bağlı məsələyə. Deputat Tahir Kərimli dedi ki, himnimizin mətni çox uzundur, təkrarlar çoxdur, azalmalıdır. Yəni 2 dəqiqəyə qədər azalmalıdır. Və bu da böyük müzakirəyə səbəb oldu. Hətta yəni buna etiraz edənlər oldu. Hətta Rasim Balayev belə öz çıxışında məsələyə kəskin münasibət bildirmişdi. Nə düşünürsünüz? Himnimizin mətni qısaldılmalıdırmı? Himnimiz müəyyən bir tarixi dövrdə yazılıb. Azərbaycan Demokratik Respublikası dövründə. Bu dövr mən təmtəraqlı sözlərdən istifadə eləməyirsəm, mən deyərdim ki, hər hansı bir azərbaycanlı üçün müqəddəs bir dövrdür. Və hamımız məktəbdən, ibtidai siniflərdən tutmuş gözəl bilirik. Niyə görə bu müqəddəs bir dövrdür? O dövrdə yazılanı artıq tarixdir və onu dəyişmək olmaz. Kiminin mətni, tutam ki, hansısa bir sənət əsərini biraz qısaltmaq. Kiminsə yazdığı simfoniyanı biraz qısaltmaq, kiminsə şeirini, yazdığı şeirini bir qısaltmaq, yaxud da kiminsə əsərini, romanını, hekayəni, bax, elə bir şeydir. Bu sənət əsəridir. Bu eyni bir tərəfdən kimin dediyi ki, bu sənət əsəridir. Bu şeirdir və hər hansı bir bəzən eşidirdim bayrağı, nəsə dəyişmək gerbidir. Bu o vaxtlar, o dövrdə hansı bayraq qaldırılıbsa, hansı gerb çəkilibsə, hansı kimin yazılıbsa, o şəkildə də tükənməz şəkildə əsrlərdən əsrə, bu bizim nəvələrimizə və s. toxunmadan keçməlidir. Mən elə düşünürəm. Biz söhbətimizin əvvəlində özəl kinodan danışdıq, amma indi mən bir daha qayıtmaq istəyirəm həmin mövzuya daha ətraflı. Siz hətta filmlərdən birini tənqid elədiniz ki, bəs yəni mən o komediyanın mahiyyətini anlamadım. Sizə elə gəlmirmi ki, insanların məhz belə komediyalara gülməsi məhz dövrün trendlərinin dəyişməsinə əlaqədərdir? Yəni ki, dövrün tələbləri var. Tutaq ki, Sovet dövründə olan gülüş bugün qəbul edilməyə bilər. Gəlin dövrümüzü söyməyək. Gəlin dövrümüzə biraz hörmətlə yanaşaq. Bugün çox maraqlı bir dövrdə yaşayırıq. Yeni cəmiyyət yaranır gözümüzün qabağında. Yeni insan tiplər, yeni insanlar arasında olan münasibətlər, yeni gənclər yaranır. Və onlar, mən şəxsən ekranda onları dövr tələb eləyir ki, bunlar ekranda öz əksini tapsın. Mən gördüyüm filmləri o komediyada, burada dövr öz əksini tapmır.
Aha, tapmır deyirsiniz. Qətiyyən tapmır. Bu belə son dərəcə bayağı, bilirsiniz, son dərəcə bayağı söhbət ondan gedir ki, rejissor özünü hər hansı bir film çəkən rejissor özünü ilk növbədə sənətkar kimi dərk etməlidir. O bilməlidir ki, onun çiynində bir missiya var. O sənətkardır. Lap komediyada çəkirsə, o yüksək səviyyəli komediya olmalı, o tamaşaçı zövqü haqqında düşünməlidir. O öz-özünə, ilk növbədə mən hiç tamaşaçıları demirəm, ilk növbədə öz-özünə bu hörmətlə yalaşmalıdır. Bu, mən bu filmlərdə bunu görmürəm, bunu görmürəm. Bu özdə bu filmlər ən aşağı təbəqələrə əsaslanan filmlərdir, ən aşağı. Və bu təbəqələrdən aşağı olan da təbəqələrə əsaslanır. Bu, sadəcə heç nə olmayanda tamaşaçı istər-istəməz gedir və s. və s. Bu, mənim aləmimdə cinayətdir. Bu filmlərin çəkilməsi? Bəli. Siz elə gəlmir ki, zaman əridəcək bunları? Mən yenə deyirəm, gün keçmir ki, gündə bir neçə dəfə küçədə mənə adamlar yaxınlarsın. Siz yazmıram, niyə görə belə bayağı filmlər var, niyə görə belə... Həm onu deyir, amma yenə də filmlər çəkilir ki, həmin o deyən adama yenə də bilet alır, pul verir, bilet alır, gedir və bunlar tamaşa. Mən başa söhbət ancaq bu filmlər çəkilsin. Bəlkə problem zövqlərdədir? Bu filmlərə hər nəyəsə qadağa qoymaq düzgün deyil. Onlara qarşı başqa kinematografiyanı yaratmaq lazımdır və bunu yalnız İmiş və yalnız... demək istəyirsiniz? Yox. Onlara qarşı başqa bir kinematografiyanı yaratmaq lazımdır və bunu yalnız və yalnız dövlət eləyə bilər. Dövlət kinematografiyası. Dövlət kinematografiyası olanda bu deməkdir ki, ölkəmiz də yüksəkdir, dövlət də kinematografiyamızda dövlətin işinə xidmət eləməyə hazırdır və istəyir. Dövlətin işinə xidmət eləmək nə deməkdir? Bu deməkdir ki, dövrümüzə layiq zövqlü filmlər də yaratmaq və yeri gəlmişkən, Dövlət vəsait, kinoya buraxan dövlət vəsaitin bir tərəfi də var, salnamə tərəfi. Qarabağ mövzusu ilə bağlı, məsələn, nə qədər faktlar var ki, bunlar lentə alınmalıdır və bunlar lentə alınmasa, bunlar heç bu gələcək üçün salnamədir. Bunlar lentə alınmasa, bugün bəlkə gəlir, gətirməz, amma buna bu vəsait buraxılmalı ki, bu lentə alınmalıdır. Sonra heç vaxtı heç kimə sübut edə bilməyəcək ki, məsələn, nəsə belə bir şey olmasa. Siz maraqlı bir forma tapmışsınız öz layihənizə, Qarabağ layihənizə. İndi başqa bir filmlə çəkirəm, Qərbi Azərbaycandan çıxış və bu adamlar hələ ki, sağdır, mən onları çəkirəm, onlar danışır, bunlar necə. Və deyim ki, Allah hamdə ömrünü uzun eləsin, bu adamlar gedəndən sonra heç vaxt sübut eləmək olmayacaq, nə vaxtsa o torbalarla Azərbaycanlılar yaşayıb, heç vaxtsa. Kronika. Elə şeylərə pul. Vəsait buraxılmalıdır, mütləq bu. Bu dövlət işidir, dövlətin işidir. Yəni, kinematografçılar əksinə, özünə hörmət, ölkəsinə, dövlətinə, hökumətinə hörmət eləyən kinematografçılar məhz dövlət kinematografiyasını tələb edir. Ona hörmət eləməyən kinematograf gedir və öz işini görür və yeri gəlmişkən, yeri gəlmişkən. Orada bir ölçü də götürülür, festival ölçüsü. Bu saat festivallara da çıxmaq çox da çətin bir şey deyil. Siz hətta demişdiniz ki, orada siyasi motivlər daha çox artıq lazım olur festivallarda. Bu saat festivallara çıxmaq çox da çətin bir şey deyil. Amma iki yolu var. Bir var, sənət əsəri yaradırsan və həqiqətən də sənət əsəri ortalığa çıxartırsan və hamını dünya ictimaiyyətini, Azərbaycan mədəniyyətinə hörmət eləməyə məcbursa, Bir də var ki, bir üstün necədir, SSR-i biz SSR-də yaşayanda, biz elə bilirdik ki, Sovet içində konjunktura var, amma sərhədin o tərəfində o yoxdur. O sərhəd dağılandan sonra bir gördük ki, daha dəhşətli bir konjunktura var. Və bu konjunktura bizdən nəsə tələb edir. Bu konjunktura tələb edir ki, gəl Azərbaycanı, onun sakinlərini belə vəhşi bir adamlar kimi göstər, yəni zibillikdə yaşayan və s. və s. acından öləyən, ancaq sosial problemin içində batan adama kimi çəkirsən, zəif bir əsər alınır, amma yenə də festivallar dalbadal götürə bilər və s. və s. Bu proses çox təhlükəli, onu yenə də təkrar, ona görə dövlət kinematografiyası mütləq olmalıdır bu sahədə. Onda belə çıxır ki, əslində yeni dövrün trendlərini və zövqlərini də formalaşdıran dövlət olmalıdır kinoda. Təbii. Dövlət deyəndə, dövlət
səviyyəli adamları, alimləri, sənətşünasları və s. və s. cəlb eləməli. Çünki biz müstəqil bir ölkədə yaşayırıq və bu müstəqil ölkənin torpaqları zəbt olunub. Bu müstəqil ölkə haqqında yanlış fikirlər, məlumatlar yayırlar dünyada, bəzən də burada yaşayan adamlardır, bəzən. Və həqiqətən də dövlətini sevən, vətənini sevən sənətkarlar buna qarşı mübarizə aparmaq və bunu yalnız və yalnız, ona təklikdə mümkündür, yalnız və yalnız dövlətin qayğısı ilə mübarizə. Ayaz məm, bəs xarici filmlərin Azərbaycan bazarında bugün belə deyək, nümayişi, yəni distribüsiya anlayışı var dünyada, Azərbaycanda da artıq bu formalaşıb. Əcnəbi filmlər bugün bizim belə deyək, tamaşaçılarımıza təqdim olunur. Təbii ki, bunlar da mütənasibdir, yəni həm tutaq ki, özəl sektorda çəkilən milli filmlərimiz 3-4, qalanları isə əcnəbi filmlər. Bax, buna istəyərdim münasibət bildirəsiniz ki, əcnəbi filmlər gəlir müxtəlif dünyanın studiyalarından, Disney-dən tutmuş, Paramount və s. Bunların Azərbaycan bazarında işləməsi nə dərəcədə bugün realdır? Düzdür, biz göstəriciləri bilirik, amma ümumiyyətlə, bunların təsiri cəmiyyətə, cəmiyyətin formalaşmasında burada mentallıq rol oynamalıdırmı sizcə? Yox, şəxsən mən yenirəm, şəxsən mən İqtisadiyyatçı deyirəm ki, ona da iqtisadiyyatçı deyirəm. Mən sənət adamıyam və şəxsən mənə qalanlar, mən yalnız və yalnız sənət əsəri olan filmlərini, dünyada çəkilən sənət əsəri olan filmlərin təbliğinə tam tərəfdarım. Mən belə filmlərim. Amma bunlar komersiya filmləri daha çox gəlir. Bilirəm, təbii, ona görə də müəyyən bir dövlət siyasəti yəqin ki, aparılmalıdır ki, müəyyən bir filmlərə güzəştə getməlidir və s. və s. Kinoteatr, məsələn, sənət əsəri olan. Filmi gəlir, gətirə bilməyən filmi göstərirsə, o biraz vergidən məsələn azaltmasın. Yəni, bu belə şey, yəni, müəyyən bir güzəştə sistemi yaradılmalıdır ki, belə filmlərdə o geniş, təbii ki, geniş tamaşaçı olaraq baxmayacaq, amma yenə də təbliğ olanda, sənət əsəri olan film təbliğ olunanda ona get-get görsən ki, məsələn, fikir verin, bizdə məsələn təsviri sənəti çox geniş auditoriya, müasir təsviri sənəti çox geniş auditoriya başa düşür. Müasir musiqini çox geniş auditoriya başlayacaq. Kino yolunda da belə iş görmək var. Kinonun inkişafı üzrə dövlət proqramı oldu 10 il ərzində, 2008-2018. Siz bir kinematografçı kimi bunu necə dəyərləndirirsiniz? Nə dərəcədə bu yerinə yetirildi və nə dərəcədə... Yerinə yetirildi, təbii yerinə yetirildi. Və hələ bu bizim o dəqiqə nəyəsə o gələcəyin gözəl kino, gələcəkdə olan gözəl kinoya indi əsaslar, biz tarixi gərək yanaşaq ki, bugün görülən iş gələcəkdə özünü göstərir. Gələcəkdə görünür. Yəni bu belə biz gələcək biz bugünkü gün gəlin o deyəndə gəlin baxın hansı filmlər çəkilib, bunlar kifayət qədər səviyyədir o deyə gələcək haqqında düşünmək lazım. Bugünkü gün haqqında yox. Gələcək haqqında. Gələcəkdə kinonun çiyninə çox böyük vəzifə düşür. Çox böyük vəzifə düşür. Mən yenə də o fikirləri təkrar etmək istəyirəm. Kino bizim xalqımız özünü kənardan görməlidir kino vasitəsilə. Xalqımız necə deyim, necə bir güclü kimi, xalqımız sənətkarlar yetişməlidir və onlar var. Var artıq cavanlar var. Və onlar gələcəkdə daha yüksək səviyyəli olacaq. Bir məlumat yayıldı ki, özəl şirkətlərin biri Babək filmini yenidən çəkmək istəyir. Və hətta tənqid etmişdilər ki, güya Babək filmi dövrü doğru düzgün əks etdirmir. Ona görə bunlar tamam yeni bir blockbuster çəkməyə hazırlaşırlar. Sonra da məsələ itdi, yəni gündəmdən. Ümumiyyətlə, necə bilirsiniz, Sovet dövründə çəkilən Azərbaycan filmlərinə, tarixi filmlərinə yenidən qayıtmalıyıqmı müstəqil Azərbaycanın gözü ilə? Çox yaxşı sualdır. Bu suala görə çox sağ olun. Mənə elə gəlir ki, nə qədər zaman getdikcə, o vaxtda tarixi şəxsiyyətlərə münasibət zənginləşəcək, yaxud dəyişiləcək və hər zaman onları yeni gözlə ekranda göstərmək istər-istəmər istək olacaq. Çünki tarixi şəxsiyyətlərin konkret filmlərin adlarını ya konkret tarixi şəxsiyyətlərin adını çəkmək istəmirəm, amma demək istəyirəm ki, onlar bu filmlərin əksəriyyəti Sovet dövründə çəkilib. Və onlara yanaşma, münasibət istər-istəməz Sovet mədəniyyəti çərçivələrində olub. İndi müstəqil Azərbaycanda bu və ya digər tarixi şəxsiyyəti, amma buna təbii ki, vəsait ayrılmalıdır və s. dövlət səviyyəsində bu yanaşma, mütləq ona ehtiyac var. Və nə qədər hələ bugün tarixi şəxsiyyətlərimiz,
kənarda qalıb. Da xeyirsən ki, 416-cı diviziya 93% Azərbaycanlılardan ibarət olan bir Berlinə girən igidlər vardı ki, kinoda. Əksini tam sənədli kinoda var, amma bədii kinoda yoxdur. Bədii kinoda yoxdur. Yəni, nə qədər tarixi, nə qədər maraqlı, məsələn, 20-ci əsrin əvvəllərində və s. Bu yenə bu təbii ki, təbii ki. Yəni, ehtiyac var deyirsiniz təzədən çəkilməsinə. Təbii var, təbii. Məsələn, Babəkin ya Nəsiminin. İstər-istər, yox, mən belə deyərdim, mən belə deyərdim. Ehtiyac var, ya yox, bilmirəm, amma mən düşünəm ki, ehtiyac olmalıdır. Olmalıdır. Ehtiyac olmalıdır, çünki hər hansı bir adam istər-istəməz öz tarixində yaşayır. Öz ölkəsinin tarixi prosesində yaşayır. Özünü bu tarixi prosesin bir... O adam ki, o sənətkar ki, ümumiyyətlə, hər hansı bir adam ki, mən heç ziyalılardan demirəm, hər hansı bir adam ki, özünü yaşadığı ölkənin tarixi prosesinin bir hissəsi kimi dərk eləmir, o adam tam adam deyil, başa düşürsünüz. Bu səviyyə bundan ibarət ki, bunun ölkəsi öz yaşadığı tarixi hadisələrin, keçmişin, ölkənin taliyi onun öz şəxsi taliyinə, taliyi ilə ayrılmaz olur, ayrılmaz olur. Bu baxımdan istər-istəməz o sənətkarlar ki, tarixi haqqında, keçdi yaşadığımız tarixi haqqında düşünmürlər və o, bu tarixi ekrana gətirmək, hansısa bir onun yozumunu vermək, onda istək yaratmırsa, istək müməmmindayla, o istək mütləq yaranmalıdır, mütləq yaranmalıdır. Və ona görə təhmədim ki, kino tarixə xidmət eləsin, mən demirəm onu. Kino, orijinal senari, əsas mənim aləmimdə inkişaf edən sənət əsəri olan kino, orijinal, yəni ssenari əsasında, yəni hansısa bir tarixi şəxsiyyətə, ədəbi əsəri əsasında yox, orijinal bir ssenari əsasında qurulmalıdır, bu mənim əlim. Amma bununla yanaşı, bununla yanaşı tarix də, ədəbi əsərlər də, onlar da kinoda öz əksini gözləyir, mən elə düşünürəm. Amma Azərbaycanın məşhur rejissorlarından biri demişdi ki, əslində biz tarixdən yox, insan talihlərindən film çəkməliyik. Mən razıyam bu adamla, amma tarix də istər-istəməz, yəni hər şeydən. Fon olaraq verilməlidir. İnsan talihi əlbəttə ilk növbədə, mən razıyam bu fikirlə. Amma tarixi proses özü də maraqlıdır. Tarixi şəxsiyyətə münasibət özü də maraqlıdır. Niyə görə, məsələn, indi müasir dövr, amma bu baxımdan insanlar, sənətkarlar düşünməlidir və bu sənətkarlar var, bunlar yetişir. Necə bilirsiniz, sevgini ifadə edən səhnələr filmlərdə lazımdırmı? Yoxsa hər millətin öz mental əhval ruhiyyəsi burada işə düşməlidir? Ya bəşəri dəyərlər üstünü təşkil eləməlidir? Mən bu haqda da dəfələrlə bu haqda danışmışam. Erotika mövzu kimi dünya mədəniyyətinin ən başlıca əlamətlərindən biridir. O adamlar ki, ekranda yaxud da sənətdə çılpaq qadın bədəninə qarşı çıxırsa, keçinlər Qobustanda o şey partlatsınlar. Çünki orada da qədim rəsimlər. Qaya rəsimlər. Bəli, qaya rəsimlər də orada da çılpaq qadınların obrazları var. Azərbaycan miniatürlərində də bu var. Dünya qədim Yunanistan, qədim Roma, intibah dövrü və s. Bu çox geniş yayılmış bir mövzudur. Və kinoda da dünya kinosundur söhbət ondan gedir ki, bu sənət əsəri, bunun yəni məqsədi sənət əsəri yaratmaqdır. Yəni bu sənət əsərinin əlaməti olursa bunda heç bir problem ola bilməz. Ayaz müəllim, təşəkkür edirik. Real TV-də Ayaz Salayevin profili idi. Sağ olun.